Saat 2-nin yarısıdır və Region TV Nefrində bugünün ilk buraxılışını təqdim edirik. Studiyada Fərminə ilə Əkbərlidir. Hər vaxtınız xeyir olsun. Əvvəlcə anonslar var. İstanbul günə terrorla başladı. 11 nəfərin öldüyü partlayışda Azərbaycan vətəndaşının olub-olmadığı araşdırılır. Qazaxıstanda vəziyyət nəzarətə götürüldü. Ekstremistlərə qarşı əməliyyatlar nəticəsini verdi. Qasırğa evlərə ciddi ziyan vurub, gördüyünüz bu evində tavanı tamamilə çöküb və burada həmin qasırğa zamanı körpə uşaq da vardı, ancaq xoşbəxtlikdən körpə uşağı xilas etmək mümkün olub. 90 saylı Ağdaş seçki dairəsində Milli Məclisə keçirəcək təkrar seçkiləri Avropa Şurasının müşahidəçiləri də izləyəcək. Qubada ana doğuş zamanı öldü. Həkimlərimiz bu halların qarşısını almağı Türkiyəli mütəxəssislərdən öyrənəcək. Ana ölümü və uşaq və ana sağlamlığı prioritet məqsəd kimi meydana çıxır və bu sahədə aparılan işlər hətta dövlət proqramına daxildir. Obamadan müsəlmanlara dəstək, Ağ Ev rəhbəri söz verir. Bəli, bir daha hər vaxtınız xeyir olsun, indi təfərrüatı ilə olacaq. Türkiyə bugün də terrorla sarsıldı. Səhər saatlarında İstanbulun Veznecilər məhəlləsində ard-arda iki partlayış baş verib. Hadisə nəticəsində 11 nəfər ölüb, ölənlərdən 7-si polis əməkdaşı, 4 nəfərsə mülki şəxsdir. Partlayış zamanı 36 nəfər də yaralanıb, onlardan 3 nəfərin vəziyyəti ağırdır. NTV telekanalının məlumatına əsasən yaralananlardan biri Azərbaycan vətəndaşıdır. Xarici İşlər Nazirliyinin mətbuat katibi Hikmət Acıyev bildirib ki, hazırda fakt araşdırılır və Türkiyənin Azərbaycandakı səfirliyi və İstanbuldakı baş konsulluq Türkiyənin müvafiq orqanları ilə danışıqlar aparır. Prezident İlham Əliyev hadisə ilə bağlı Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğana başsağlığı verib. Partlayış nəticəsində insanların həlak olması və yaralanması xəbərindən kədərləndiyini deyən dövlət başçısı bildirib ki, bu amansız terror aktı terrorizmin bütün təzahürlərinə qarşı ən kəskin şəkildə mübarizə aparılmasının vacibliyini bir daha təsdiqləyir. Azərbaycan Prezidenti faciə ilə əlaqədar həlak olanların ailələrinə və yaxınlarına, qardaş Türkiyə xalqına dərin hüzünlə başsağlığı verib, yaralananlara şəfaət diləyib. Prezident İlham Əliyev Almaniyada işgüzar səfərdədir. Dövlət başçısı burada bir sıra mühüm iki tərəfli görüşlər keçirib və qarşılıqlı maraq doğuran məsələlər müzakirə olunub. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi Berlində Prezident İlham Əliyev ilə Alman-Azərbaycan Forumunun İdarə Heyətinin sədri Hans Eberhard Schleyer və qurumun üzvləri ilə görüşdə müzakirə olunub. Dövlət başçısı aprelin əvvəlində Ermənistan Silahlı Qüvvələrinin Dağlıq Qarabağda cəbhə xəttində törətdiyi təxribatlar barədə məlumat verib. Söhbət zamanı iki ölkə arasında münasibətlərin hazırki səviyyəsindən məmnunluq ifadə olunub. Əlaqələrin perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Airbus Group şirkətinin icraçı vitse-prezidenti Jean-Pierre Talamoni ilə görüşdə isə ölkəmizlə müəssisə arasında səmərəli əməkdaşlığın olduğu bildirilib və onun daha da inkişaf etdirilməsi ilə bağlı fikir mübadiləsi aparılıb. Azərbaycan dünyada təhlükəsizliyin təmin olunması işinə verdiyi töhfənin əhəmiyyəti Münhen Təhlükəsizlik Konferansının sədri Wolfgang Friedrich Schinger ilə görüşdə xüsusi vurğulanılıb. Söhbət zamanı aprelin əvvəlində Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın işğal olunmuş Dağlıq Qarabağ bölgəsində qoşunların təmas xəttində törətdiyi təxribat, həmçinin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsi ətrafında geniş fikir mübadiləsi aparılıb. Cəbhədə ermənilərin təxribatı davam edir. Ermənistan silahlı bölmələri iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 32 dəfə pozub. Müdafiə Nazirliyinin məlumatına görə Ağdamın Sarıcalı, Yusif Canlı, Mərzili, Xocavəndin, Kurapatkino, Füzulinin, Horadis, Aşağı, Seyid Əhmətli kəndləri yaxınlığından həmçinin Göranboy, Xocavənd və Füzuli rayonlar ərazisindəki atsız yüksəklərdə yerləşən mövqələrdən silahlı qüvvələrimizin mövqələri atəşə tutulub.
Bişkek'də MDB ölkələrinin hökumət rəhbərlərinin yubiley iclası başlayıb. Görüşdə 20 layihənin müzakirə olunacağı gözlənilir. Azərbaycanın toplantıda başnazirin müavini Yaqub Eyyubov təmsil edir. Müzakirə olunacaq sənədlərin çoxu iqtisadi sahədə qarşılıqlı fəaliyyətlə bağlıdır. Ukrayna nümayəndə heyəti iclasa gəlməyib. Qırğızistan prezidenti Almazbek Atambayev iclasda iştirak etmək üçün Bişkekə səfərə gələn nümayəndə heyətlərinin rəhbərlərini qəbul edib. Qazaxıstanın Aktobe şəhərində baş verən terror hücumları zamanı öldürülən ekstremistlərin sayı 13 nəfərə çatıb. Ölkənin Daxili İşlər Nazirliyinin mətbuat katibi bildirib ki, daha 4 ekstremist yaralanıb, 7 nəfər isə axtarışdadır. Ölkənin güc strukturları gücləndirilmiş iş rejimində çalışır. Şəhərdə və ümumilikdə respublikada vəziyyət stabil və nəzarət altındadır. Aktobe şəhərində bazar günü 2 silah mağazasına və hərbi hissəyə hücum edilib və atışma zamanı 3 nəfər dinç sakin və 3 hərbiçi həlak olub. Amerika Birləşmiş Ştatlarında Demokratlar Partiyasından prezidentliyə namizəd Hillary Clinton tək mübarizə aparmaq üçün yetərli səs toplayıb. Sabiq dövlət katibi 2383 partiya nümayəndəsinin səsini qazana bilib. Demokratlar Partiyasından olan digər namizəd Bernie Sanders 1567 nümayəndənin səsini qazanıb. Beləliklə, iyulun 26-sı və 28-də Filadelfiyada keçiriləcək qurultayda Hillary Clintonun namizədliyinə Demokratlar Partiyası rəsmən irəli sürəcək. Noyabrda keçiriləcək prezident seçkilərində partiyanın rəsmi təmsilçisi olmaq üçün namizəd nümayəndələrin 2383 səsini qazanmalı idi. Bugünə baxırsınız. Bir neçə gündür davam edən güclü külək və leysan yağışları kənd təsərrüfatına ciddi ziyan vurub. Evlər və sosial obyektlər də zərər görüb. Ancaq hidrometeoroloqlar xəbərdarlıq edir. Qarşıdakı günlərdə yağış, dolu və külək yenə də bizi gözləyir. Şəkinin Şorsu kəndində güclü külək və dolu evlərə, sosial obyektlərə ziyan vurub. Bəzi yaşayış massivlərinin dam örtüyü uçub, bəzilərinin divarları dağılıb, bəzilərinin isə zirzəmilərini su basıb. Kəndin elektrik dirəkləri aşıb, enerjinin verilməsində fasilələr yaranıb. Qasırğa evlərə ciddi ziyan vurub. Gördüyünüz bu evində tavanı tamamilə çöküb və burada həmin qasırğa zamanı körpə uşaq da var idi. Ancaq xoşbəxtlikdən körpə uşağı xilas etmək mümkün olub. Uşağım burada yatmışdı. Birdən nəsə zəlzələ baş verən kimi ev sirkələndi. Uşaq üstümə atılanda gördüm kubiklər tökülür. Zorla uşağımla özümü, canımızı zorla qutarıb buradan çıxdıq. Uşağı gözünü sıxdım ki, görməsin də. Bir qışqırırdı. Onun səsindən heç bilmədim ki, daha nə oldu, nə baş verdi. Evin içində bütöv su düşüb, tavanlar elə suyun içindədir. Divarlara elə su düşüb. Başqa yerim qalmağa, gedib qalmağa yerim də yoxdur. Təbii hadisə evlərlə yanaşı təsərrüfatı da ciddi ziyan vurub. Xüsusilə taxıl və tütün sahələrinə düşən dolu burada fəsadlar törədib. Artıq kəndə dəymiş ziyanın hesablanması üzrə işlər aparılır. 76 evə kəndin əkin sahələrinin 676 hektar taxıl sahəsinin demək olar hamısına ciddi ziyanlıq dəymişdir. Hidrometeoroloqlar isə yağıntılı hava şəraitinin hələ bir neçə gündə davam edəcəyi barədə xəbərdarlıq edir. Hava şəraiti ayın 10-una qədər qeyri-sabit keçəcəyi, yağıntılı olacağı, lokal leysan xarakterli, intensiv olacağı, şimşək çağacağı, bəzi yerlərdə dolu düşəcəyi ehtimalı var. Ayın 8-də isə külək 10-15 metr saniyə, bəzi yerlərdə isə 20-25 metr saniyə qədər güclənəcəyini gözləyirik. Güclü yağışlar Şorsu kəndi ilə yanaşı Şəkinin digər kəndlərində də təsərrüfata ciddi ziyan vurub. Yağıntılı günlərin hələ davam edəcəyini nəzərə alsaq, bu zərərin artacağı istisna edilmir. Anan Nağiyev, Təbriz Zəkəriyyə Bəyli, Şəki. Elə Gədəbəydə 3 gündür təbii fəlakətin əsarətindədir. Rayonun aşağı Qoşabulaq kəndində leysan və dolu ciddi fəsadlara yol açıb. Ev heyvanları yağan dolu nəticəsində tələf olub. Təbii fəlakət zamanı evlərin və sosial obyektlərin dam örtükləri də sıradan çıxıb. Dolu onsuz da keçilməz olan kənd yolunu daha da bərbad vəziyyətə salıb. Gün orta saatlarından başladı dolu, aramsız yağdı. Bir saatdan daha artıq. Müddətə, yəni Bu şəkildə deyil. Bunu daha böyük idi. Üstündən harisa bir 30 saat vaxt keçirdə. Yəni, qalan budursa, təsəvvür edin özünüz görün bu. Nə vəziyyətdir, yəni bu.
Neftçalada həyat yanı sahədən külli miqdarda narkotik xasiyyəlik çətənə bitkisi aşkarlanıb. Pastanlı kənd sakini 50 yaşlı İlham Rəsulovun fərdi yaşayış evinin həyətində narkotik xasiyyəli bitkilərin əkib becərməsi ilə bağlı rayon polis şöbəsinə məlumat daxil olub. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində yaşıl kütləsi 10 kiloqram olan 127 ədəd narkotik xasiyyəli çətənə kolları kökündən çıxarılaraq qablaşdırılıb və maddi sübut kimi polis şöbəsinə aparılıb. Fakt araşdırılıb. Hansı ayda kimsən? Aprel ayında. Bu nə qayda qulluq göstərmisən? Heç nə, tumu səpmişəm. Varmısan bunları? Varmısan. Kübrədən istifadə eləmisən? Azotdan istifadə eləmişəm. Dibini yumuşadmısan? Aqrotexnik qaydada. Yumuşadmışam. Qubada isə ölüm hadisəsi baş verib. Rustov kənd sakini 25 yaşlı Aygün Kərimova doğuşdan sonra baş verən qanaxma nəticəsində dünyasını dəyişib. Aparılan tədbirlərə baxmayaraq ananı xilas etmək mümkün olmayıb. Onun dünyaya gətirdiyi uşaq sağ qalıb. Ana ölümünün səbəbi tibbi ekspertizanın rəyindən sonra məlum olacaq. Faktla bağlı araşdırma aparılır. Yeri gəlmişkən Səhiyyə Nazirliyi ana ölümlərinin sayını minimuma endirmək üçün qabaqlayıcı tədbirlərə başlayıb. Türkiyədən dəvət olunan qadın və uşaq xəstəlikləri təhsil və araşdırma xəstəxanasının baş həkimi Atəş Karatekə Azərbaycanlı həkimlərə ana ölümləri ilə bağlı təlim keçəcək. Ana ölümü və uşaq və ana sağlamlığı prioritet məqsəd kimi meydana çıxır və bu sahədə aparılan işlər hətta dövlət proqramına daxildir. Türkiyəli professor Atəş Karatəkəm Türkiyə Cümhuriyyətində bir neçə il öncə ən çətin sahə Anadolu Türkiyəsində bir regionda, yüksək ana ölümü olan regionda bu öz projeni tətbiq etməklə, o həm təhsil, həm tədbiqi tədbirləri tətbiq etməklə çox böyük nailiyyətlər əldə etmişdir. 90 saylı Ağdaş seçki dairəsində Milli Məclisə keçiriləcək təkrar seçkilər Avropa Şurası Parlament Asambleyasının 5 müşahidəçisi də izləyəcək. Mərkəzi Seçki Komissiyasında qeydiyyatdan keçən yerli müşahidəçilərin sayı isə 500-dür. Bu haqda komissiyanın sədri Məzahir Pənahov Avropa Şurası və Avropa İttifaqı ilə birgə keçirilən siyasi partiyaların maliyyələşməsində şəffaflıq mövzusundakı seminarda açıqlama verib. 90 saylı Ağdaş seçki dairəsində, yəni təkrar seçkilər keçirilən dairədə 40 məntəqə var. Artıq hər məntəqəyə az qala 12-13 nəfər müşahidəçi düşür. 10 məntəqədə, yəni məntəqələrin 25%-ində də web kameralar quraşdırılacaqdır ki, həm də bizim internet səhifəmizə daxil olmaqla web kameralar vasitəsindən əvvəldən axıra, səhərdən axşama qədər proseslər başa çatıb qutarana qədər. Yəni o müşahidə aparmaq imkanı olacaqdır. Müşahidəçilik baxımından nə imkanlar baxımından problemi yoxdur, nə də müşahidəçilərin sayı və tərkibi spektri baxımından. Məzahir Pənahov Ədliyyə Nazirliyində qeydiyyatdan keçən 55 siyasi partiyadan 4-ünün maliyyə hesabatlarını təqdim etmədiyinə də deyib. Qanun tələbinə uyğun olaraq siyasi partiyalar hesabatları verməsə həmin partiyaların qeydiyyatı ləğv oluna bilər. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında bölgələrdən paytaxta layihəsi çərçivəsində Lənkəran Mədəniyyət Günü qeyd olunub. Teatrın foyesində rayonun sosial-iqtisadi inkişafını, zəngin mədəniyyətini, adət-ənənələrini, mətbəx nümunələrini, dekorativ tətbiqi sənət ustalarının əl işlərini və bölgənin turizm imkanlarını əks etdirən sərgi nümayiş etdirib. Gecədə həmçinin rayon mədəniyyət klubunun üzvlərinin iştirakı ilə konsert proqramı olub. Lənkəran bu günləri ölkəmizin ən dəyərli turist istiqamətlərdən biridir. Artıq orada neçə vaxtdır turizm informasiya mərkəzi çalışır. Orada mədəni xidmətlər artıq lazımi səviyyədə qurulub. Yeni muzey bərpa olunub və tarixi binalar bərpa olunmaqla yanaşı bu turistlərin diqqətinə xüsusi bir önəm verəcəkdir. Amerika Birləşmiş Ştatlar Prezidenti Barack Obama Ramazan ayının başlanması münasibəti ilə çıxış edib. Ağ Ev rəhbəri Vaşinqtonun qaçqınlara qapılarını açmaqda davam edəcəyini bildirib. Bizi bölən inanc azadlığımızı və vətəndaşlıq haqlarımızı məhdudlaşdıran bütün görüşlərə qarşı Amerikalı müsəlmanların yanındayım deyə Obama Amerikalı müsəlmanlara dəstəyini nümayiş etdirib.
İnanırıq ki, bu sözdə yox elə əməldə olacaq. Bununla da buraxılışımızı yekunlaşdırırıq. Axşam yenidən görüşərik. Diqqətinizə görə minnətdaram. Sağ olun.